adı daim şayiələrdə, qalmaqallarda hallanan Ayan Baba Kişiyeva. Mənə lazım olmayan insanların fikri heç də maraqlı olmayıb olmayacaqdır. O, sərhəddən kənarda da tanındıqlarını iddia edən hansı məşhurların yalanını ifşa etdi? Başı sənətinə deyil, şəxsi biznesinə qarışan sənətçiyə İntiqam Sultandan sərt reaksiya. Əgər sən o qəlbə sığa bilmirsənsə, zəhmət çək, git başqa işlə məşğul. İlk dəfə yaşını gizlədən kişi sənətçi. Bunu da görəcəksiniz. İki dəqiqədən bir niyə soruşursunuz, mənim yaşım neçədir, mənim yaşım neçədir, nə dəxli var ki, yaşım neçədir? Rəvan Qarayevin keçmiş həyat yoldaşı haqqında bilmədikləriniz qonağımızın dilindən. Elşad Qarayevin yalanı üzə çıxdı. Bunlar hamısı səhər-səhərdə. Kids World, Pancho My Family mağazalar şəbəkəsi, HB Güvən Klinikası və Argan Vita şamponlarının sponsorluğu ilə səhər-səhər təqdim edir. Sabahınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, hər birinizi xoş gördük. Sabahınız xeyir, əziz bizi izləyən tamaşaçılar. Gününüz xeyirli olsun, getdiyiniz yoldan peşman olmayasınız. Deyiniz, dediyiniz sözdən peşman olmayasınız. Hər zaman belə xoşbəxt güləriz olasınız. Maşallah, belə gözəl sözlərdən sonra verilişin açılışını etmək çox xoş olur. Bəli. Hesab edirəm ki, biz bu sözlərimizdən insanlara enerji bəxş edirik və bunu bəlkə biraz artıraq. Olar. O çıxış yerini biraz artıraq. Gözəl sözlər, gözəl arzular, gözəl istəklər. Bilirsiniz, bu o qədər xoş hisslər bəxş edir insana ki, hörmət tamaşaçılar, sizin xoşbəxtliyiniz bizim xoşbəxtliyimizdir. Sizin əgər üzünüz gülürsə, bizim də üzümüz gülür. Sizin əhval-ruhiyyəniz yoxdursa, bizim də əhval-ruhiyyəmiz çox pistir. Valla, inanın, ona görə də bu problemlər ondan sonra, nə bilim, müəyyən olur ki, soyuqlar düşüb, oramıza soyuq olur, nə bilim, başımız ağrıyır. İstənilən hava şəraitində sizə xoş əhval-ruhiyyə arzulayırıq. Bütün xəstəliklərlə mübarizə aparmaq olar. Sağlamlığında problem olan bizim vətəndaşlarımız. Allah sizə şəfa versin. Amin. Ekran qarşısında əyləşin. Biz çalışacaq ki, siz hər şeyi unudasınız. Maraqlı bir veriliş bəxş eləyək sizə. Maraqlı qonaqlarımız, maraqlı açıqlamalarımız. Bütün bunlar hesab edirik ki, bugün səhər-səhər verilişində olacaq. Mətbəx bölümündə də bu boranın məsələsi böyük bir problem yaradıb mənə. Niyə? Keçən dəfə çaşmışam. Bax, adama deyərlər ki, bilmədiyin şeyi, bax, nə deyirsən, mən boranın haqqında çox məlumatlıyam, söhbəti yox. Sadəcə orada bir nüansı mən qaçırmışam, demişəm ki, balaca uşaqlara vermək olmaz boranın çəyirdəyini. Çünki onlarda qurt yarada bilər. Mən oxumuşam beynimdə, qalıb heç demək ki, əksinə. Bu, kömək eləyən bir vasitədir. Boranı doğudan xeyirlidir. Mən özüm də istifadə eləmişəm bu yemək. Sokunu. Sokunu, sonra pişirmə formasını. Mənim anamın 83 yaşı var. İndiyəcə elə bir yarım belə çiğ qızardır, pörtür, yiyir. Gözlərinə də xeyirdir, qara ciyərə də xeyirdir, öt kisəsinə də xeyirdir. Hər bir şeyə xeyirdir. Ümumiyyətlə, buranı yiyiz. Əzlərimiz, buranı yiyiz ki, sağlam olasın. Bunu köynə bakırlar, balqabaq deyirlər. Balqabaq deyirlər. Buranı qabaq deyirlər. Özü çox ucuzdur. Ucuz və keyfiyyətli, həm cana da xeyirdir, ay ilgi sənə qurmaq. İndi siz resepti deyil. Boranı plovu pişiririk. Deməli, necə, dinab qoyuruq, əməli başı düyünü süzürük, uzun düyü olsa daha yaxşı olur. Boranı süzürük, düyünü süzdük, qoyduq, sonra dəmə qoyuruq biz o aşı, düyünü. Pişmiş artıq dəmə qoyanda, bu artıq doğranılmalıdır. İndi kim necə, kim istəyir uzun sov, kim istəyir kvadratikdən, dörd bucaq doğranır. Sonra hələ bir ki, yayırsan bir şey, düyünü töktün qazanın dibinə, bir parçaya bunu töktün üstünə. Sonra bir parçada, belə də hələ bir ki, o vaxtları şey pişirdik ya biz. Şəkər bura kimi. Aysa, belə bir-birinin üstünə qoyuruq dəmə. Dəm 15-20 dağı olur da. 15-20 dağı. Mən bir də... Duzunu, baxırsan, şirin desən, pisok tökmürsün. Bunun çox gözəl bir də aşı olur. Bu əla, çox dadlı, o aləmdir. Onu mən bilirəm, Ağdaş xanımlar çox gözəl onu hazırlayırlar. Və hörmətli tamaşaçılar, bizim əzizlərimiz...
Siz mənim Instagram səhifəmə bizim efirimizdə nə görmək istəyirsiniz? Bax, bu vaxtda yazırsınız, bu məni çox sevindirir. Kimləri görmək istəyirsiniz? O qədər maraqlı adamların adını yazırlar. Ümumiyyətlə, bu Toma Bağırov olan veriliş çox böyük əksədaya səbəb olub. Mən yaxşı mənada, çox insanlar dəyər verirlər. Deyirlər ki, nə olar, bu missiyanızı davam etdirin. Mənə adlar deyiblər, Züleyxa Mir İsmailova. Bəli, onu görmək. Bizim damımızın solisti. Çox gözəl mahnıları var radyoda, televizyada, yəni bizim doğma kanalda, radyoda. Yəni, bilirsiniz nətərdir? Sonra bir deyim. Zahidə Məhməd Səlahova. Zahidə Məhməd Səlahova, hə. Sonra Xavər. Xavər deyiblər, hə. O kimdir? Xavəri yazın. Xavər bizim qonşumuz olub. Hələ siz həb işə deyəcəksiniz, bu Əlim İrəliyə, hadi yaşayın, bütün bu hamından qonşudur, hə. İnanın, mənim doğrudan qonşumuz olub. Yəni ki, olsun 2-3 gün qırağa, yəni bizim Həndəvərdə yaşayıb da, yəni bizim rayonda, o vaxt Oktyabrski rayonda. Valla, mən amma eşitməmişəm Xavər adında müğənni. Deyirlər, çox istedadlı qadır. Dövlət Filarmoniyasını işləyib, mənlə bir yerdə Tələt Qasımov rəhmətliyin həyətlərində olub. Və hörmətli tamaşaçılar, siz xanım başlayın işə. Bizim təbii ki, birinci verilişimiz, daha doğrusu birinci hissənin qonağı xanım müğənnidir. Mən bildiyim qədər o Türkiyədə yaşayırdı, amma çox hissliyəm, çox qırğınam ona. Çox qırğınam, çox, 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 çox. Nə eləmişsən? Bəzi səbəblər var, ona görə mən ona çox qırğınam. Hesab edirəm ki, burada bizim davamız düşəcək. Axı, mən nə eləmişəm, axı, mən nə eləmişəm, məni sən unutsam. Ayan gəlir, gözəl bir bağlayıram. Gəlsin, görək nədir bizim bölə bilmədiyimiz, irəliyən dəqiqələrdə olacaq. Salam, sabahınız xeyir.
Sağ ol Ayhan. Ay Əli mən, bir əl çal, alqışla, qız əzəl. Mən əllərimi uzan etmişim. Yox, aparıb məni mahnı başqa yerə. Para partiyə sizi. Yox, mahnı, sənə deyim. Mahnı xanım mahnı... İsmail qızının mahnısı. Necə? Xanım İsmail qızı bəstəsidir. Mən bəst dedim də, mən bildim ki, buna əl gəzdirir mahnısı. Gülsə orada bizim yüzümüzü görək bilmir. Çünki biz davə eləyəcək yaxın. Xahiş edirəm, başlama. Gözümüzə baxa-baxa deyək hər şeyi, hər şeyi. Hələ bu adam... Rusça ne dediler? Razgob yığır. Ha. Ama hanım İsmail kızın bilmirdim mahnısı de. Mahnı bana apardı. Çok sağ ol. Ha. Lap yaxşı, çok güzel. Ben çok sevindim ki sizin hoşunuz. Mahnı ya senden gelmir söyle. Mahnı. Ya özü be. Yok, o bir şey... Olsun, əsas mahnı aparsın. Yok, əlbət ki, ifadə yaxşındır ki, aparım da. Hə, lap yaxşı. Əlbət ki, lap yaxşı. Ayhan xanım, siz bir müddət ki, yox idiniz burada. İndi də yoxam. Doğrudan. Bir dəfə gəlirəm, vətənin havasını alıb gedirəm. Lap yaxşı. İndi mən sizə bir şey danışım. Təxminən bir il bundan əvvəl bir səhətində çox ağır problem olan bir vətəndaşımızı mən Türkiyə aparmışdım. Yenə də xalqımızın, millətimizin dəstəyi ilə keçən mövsümdə. Yəni, çox sevinirəm, hərdən otururam, fikirləşirəm, birdən haşiyə çıxıram, ha. Deyirəm ki, ay Allah, nə yaxşı ki bu işlər olub, nə qədər insanların şəfa tapmasında vəsilə olmağıma görə mən özümü son dərəcə xoşbəxt hiss edirəm. Allah o adamlara da can sağlığı versin, ömürləri uzun olsun. Onlar mənə zəng eləyəndə elə bilirəm ki, bir dünya sevinç bəxş edirlər mənə. Çox xoşbəxt hiss edirəm özümü. Və o insanlardan biri də, demək, çox ağır vəziyyətdə idi. Təsəvvür edin ki, oğlanın, nəsə, onun xəstəliyi barəsində, gəlin, mən danışmayayım. Neyi demək istəyirəm? Yəni, o ərəfədə bu əməliyyat olunur, mənim də qanım qara, qərib ölkədir, baxmayın, heç kimi yoxdur onun yanında, heç kimi. Bir mənəm, bir də bu. Nə qədər bir millət ki, dövlət, amma yabancı ölkə olmağı bilinir. Təbii ki, anası yanında, qohumu yanında yox, əqrəbası yanında yox, heç kimi bunun yanında yox. Allah eləməsin, bunun başına bir iş gəlsə, mən neyin yərəm, baxmayın da çox belə böyük məsuliyyətdə oturmuşam belə. Bir də gördüm, bir cavan oğlan gəldi, yaxınlaşdı mənə. Mərhaba deyirdim, mərhaba. İndi bu istəyir ki, mənimlə diyaloq qursun, mənim də qanım qaradır, qorxuram da sözünüzü, çox həyəcanlıyam. Məsuliyyətdir. Dedi ki, siz Azəri misiniz? Dedi, hə, deyirəm, əlbəttə, bizdə, məndə orada kameraman var, o da mənləndir. Bunlar ki, görürlər ki, təbii ki, söhbət yayılıb ki, hə, Bakıdan adam gəlib, jurnalist gəlib, ondan sonra telesunucu gəlib, afarcı gəlib. Bu da oranın işçisidir. Oğlan orada işləyir, şoferdir. Deyir, indi bəlkə də görür ki, mən qorxuram, həyəcan keçirirəm, qanım qaradır, o üzdən yaxınlaşıb ki, bir nəsə bir söhbət eləyən bir şeydə, bunun başı belə şey olsun, açılsın belə. Hə, deyir, bilirsiniz, mən sizdən bir nəfər soruşmaq istəyirəm Azərbaycandan. Çox məşhur birisidir, Azərbaycanda çox məşhurdur bir insan. Dedim, buyurun, soruşun. Ayan xanımı mən sizdən soruşmaq istəyirəm. Dedim ki, Ayan, valla Ayan, bilmirəm, Ayan xanım nə işə baxır, nə sənət sahibidir. Dedim, müğənnidir. Sən heç ağlıma gəlmirsən. Dedim, belə fikirləşdim, Ayan, Ayan. Dedim, yox, valla. Ha, nasıl yanı deyir? Necə yanı deyir, siz tanımırsınız? Elə şey olar. Sonra ki, sənin soyadı, dedi, baba kişiyəmə deyəndə. Dedim, hə, bu, tanıyıram mən onu, təbii ki, tanıyıram. Gənc müğənnidir. Dedim, valla, mən onu tanıyıram, mən onu səndən soruşmaq istəyirəm. Oğlan deyir ki, biz dostuq. Onun ailəsi, hətta sənin qardaşını da tanıyır. Tanıyırsa, ailənizə gedib gələn oğlandır, xəstəxanada işləyir. Şeydə, bu dəqiqə mən sənə xəstəxananın da adını sonra deyərəm, sənə reklam olmasın deyə. Orada çalışır, çox yüksək fikir, o səni necə çox istəyir, sizin ailənizi, qardaşını, Allah, tam səmimi. Bax, belə bir söhbət oldu, ona görə də mən belə qaldım. İndi mən bayaq səhət qırğınam, səndən incimişəm, ona görə deyil, ha. Onu deyəcəm, yavaş etap-etap gəlirəm elə. Hazırlayıram sən. Hazırlayıram elə sənə yavaş-yavaş-yavaş. Yox, bu arada mən sənə deyim ki, çox qəşəng görünürsən, maşallah. Çox sağ ol. Çox gözəl gördüm səni. Mən də sizi çox yaxşı gördüm. Sağ olun, var. Yenə bir kələ soyducuda qalmışdı. Doğrudan, bunu mənə hamı deyir. Vax, şey ölüb eləyərəm. Axır vaxtda hamı mənə belə sözlər Ayan, biz möhkəm dar, eşitmirəm. Fan, nə vaxt görmüşdür? Elə belə qalmışam. Yəni, o yaxşılaşıb ya. Qoca almamışam. Ay, Əli, qurbu olun, sənə vaxt öz işini görürlər. İndi 10 il bundan qabaq gəlir. O da mən eyniyim. 10 il bundan qabaq gəlir. Siz də lapə alasınız. Efirdə belə insan, yenə deyirəm, hər zaman 10 kilo
artıq görünür də. Əli müəllim də maşallah formadadır. Görürsünüz necə formadadır. Bizsiz biraz Azərbaycan kişilərində və xanımlarında kökəlməyə meyillilik daha çox olur bizdə. Əgər bu yaşda özümüzü saxlaya biliriksə, bu böyük şeydir. Çox sevindirici bir haldır. Əlbəttə, çox sevindiricidir. Nəfsimizə yox deyə biliriksə. Ayə, bir daha sənə sual verin. İndi biz musiqidən danışaqı da, sənin yaradıcılığından da. Sən bu musiqiyə gəlişin nə ilə bağlıdır? Necə, bax, bu sənəti niyə sevdin sən? Niyə seçdin bu sənəti? Müğənnilik sənəti. Mən maraqlıdır, görün bunu. Ümumiyyətlə... Kökündə nə deyəmir bunu? Məqsəd nədir? Ümumiyyətlə, mən belə deyək, hə, bir az şablon səslənəcək, həmişə musiqiyə marağım fərqli olubdur. Demişəm ki, mən deməmişəm ki, bu sənətə gəlirəm, sənətkar olum və yaxud nə bilim, nəsə də, amma həmişə demişəm ki, mən tanınmış insan olacam. Mən tanınmış, seçilmiş insan olmaq istəyirəm və istəyirəm ki, insanlar məni sevsin. İdmana qoşulardın da, qızım. Qoşulmuşdum da. İdmanlarda. Nə oldu bə? Nə oldu bə? Sahələr var ki, ayə, tək müğənniliydim ya. Jurnalist ola bilərdim, yaxşı aparıcı ola bilərdim. Baxır, bilirsiniz hansı... Həkim ola bilərdim. Əgər mən jurnalist olsaydım, yaşasaydım mən Türkiyədə, yəni ki, o boyda milyonluq əhalisi olan ölkədə, o başqa. Yəni, jurnalist qələ bir şeydir ki, hər jurnalist, hər aparıcı tanına bilməz. O da düzdür. Yəni, bizim 9 milyonluq əhalimiz var, oranın 80 milyonluq. Televizyanın qüvvəsi böyükdür. Televizyanın qüvvəsi böyükdür. Amma başlayanda da belə deyim ki, yəni ki, naşı başlamadım da. Mən Elçin İmanovla başladım, çalışdım ki, profesional tərəfdən məşğul olun və Ağxan Abdullayevdən dərs aldım. Bəs dedə bu arada. Təbii, heç nə, yəni birdən-birə olmadı ki, əlimə mikrofon alım, gəlim səhniyə. Neçə illər hazırlaşdıq Elçin İmanovla. Yenə deyirəm, mən fəxr eləyirəm ki, mən Elçin İmanım məktəbi keçmişəm və keçirəm də. İndi sən gözəl bir mahnı gəlsin sənə, sonra mən niyə qırğılam sənə, əsas məsələ var, onu deyəcəm. Görüm, sən mənə nə cavab verəcəksən? Çox maraqlı bir söz işlətdi orada. Ağxan Abdullayev rəhmətli, Muğam sinifində yəni keçmişsən də. Deməli, Muğam anlayışın vardır. Çox gözəl. Mahnı səslənir, ayan, sabahınız xeyir deyirik, hörmət tamaşaçılar, sizə bir daha səhər-səhər verilişinə baxırız.
adı daim şayiələrdə, qalmaqallarda hallanan Ayan Babakiyeva. Mənə lazım olmayan insanların fikri heç də maraqlı olmayıb olmayacaqdır. O, sərhəddən kənarda da tanındıqlarını iddia edən hansı məşhurların yalanını ifşa etdi? Başı sənətinə deyil, şəxsi biznesinə qarışan sənətçiyə İntiqam Sultandan sərt reaksiya. Əgər sən o qəlbə sığa bilmirsənsə, zəhmət çək, git başqa işinə məşğul. İlk dəfə yaşını gizlədən kişi sənətçi. Bunu da görəcəksiniz. İki dəqiqədən bir niyə soruşursunuz, mənim yaşım neçədir, mənim yaşım neçədir, nə dəxli var ki, yaşım neçədir? Rəvan Qarayevin keçmiş həyat yoldaşı haqqında bilmədikləriniz qonağımızın dilindən. Elşad Qarayevin yalanı üzə çıxdı. Bunlar hamısı səhər-səhərdə. Hər musiqiçidə o pəncərə vardı, bir var pəncərə bağlı düzünə, bir var pəncərə açıq, bunun üzrə pəncərə açıqdır. Amma hələ axtarışdadır hələ. Amma, nə üçün deyirəm bunu? Bizim sənətimizin özü axtarışdır. Bilirəm. Ömrümüzün axtarışdır. Mən bugün də axtarım hələ. Yəni, bu yaşında subut eləmək istəyirəm ki, mən nəyəsə öyrənirəm və nəyəsə ifa edirəm. Çox musiqili qızsan sən. Çox sağ olun. Buyurun, Gülarə xanım. Buyur, buyur. Sözlü qüvvət. Bax, düz deyir, Əli mənim. Hələ bir ki, mən sizi bir sən necə görürəm? Arimbi stilində oxuyan janrda. Arimbini seç. Özü sizdə arimbi stili daha çox janra meyillisiniz. İndi siz nə demək istəyirsiniz ki? İkiniz deyirsiniz ki, indi qalma-qal düşəndə siz ayağın tərəfində olacaq. Görsən hazırlayın. Yox, yox, yox. İkisi də. Olsun, olsun. Mən heç vaxt belə sağlam, belə deyək də, mübahisədən heç vaxt qorxmamışam. Siz ayağın tərəfini saxlaya bilərsiniz. Yox, yox, yox. Ayağın nəyə ki, bugün verilişdə qonaqda, ayağın həm də ölkədə qonaqdır. Nə olsun, nə olar? Qonaq bir gün olar, iki gün olar. Bir aydır burada, sən artıq qonaq deyilsən. Görsən, başa çıxmasan, bəyəm Azərbaycanlı deyilsən. Adam bir gün olar, iki gün olar. Bizim verilişimizə İntiqam bəy, gözəl bizim aktyor. İntiqam Sultan qatılır. İntiqam bəy, gəlin, zəhmət olmasa, xoş gəlmişsiniz, safa gətirmişsiniz. Salam. Necəsiniz? Sağ olun. Yapsız gəlin, əyləşin. Yallah. 101 yerdə oxuyursun, İntiqam bəy. Doğrudan, en yaşda qalın. Hayır, siz kim gəlir bura, gədirəm, mənim qonşum, ya da bir yerdə oxumuşam. Bir başqa yerdə hadı qalın. Harada oxumuşsunuz bir yerdə? İncisənətli bir yerdə oxumuşuq. Necə qız idi bu? Bax, hər şey açılacaq, məhtəb vaxtı. Çox gözəl, çox gözəl. Yox, xarici görüşdən, yoxsa ümumiyyətlə xarakter baxımından. İncisənət Universitetini bəd xasisəli insanlar, bəd xarakterli adamlar bitirə bilmir. Bitirsə də incisənətə yaxın olmurlar. Deyir, davakar olmuş, orada hamını vurulmuş. Hə, belə şeylər olub. Yox, yox, elə şeylər olmurdu, elə şeylər olmurdu. Elə o vaxtda evdarlığı çox sevirdi. İndi də, Gəli görürsədir, əlimdən gəlir. O vaxt belə ağız işləyirdi həmişə, yemək yiyirdi. Həmişə Firdosun bufetində otururdum. Ya, təbii ki, təxminən yarım kilo filan biraz artıb çəkisindən. Yarım kilo. Onda mən 38-40 kilo idim. İndi özü etiraf elədi. Necəsiz, nə var, nə yox? Sağ olsun, necəsiz? Təşəkkür edirəm, çox sağ olun. Biz bir maraqlı mövzu ətrafında söhbət edəcəyik. Sizin də fikirlərinizə ehtiyacımız var. İrəliyən dəqiqələrdə inşallah biz bu haqda danışacaq. Hələlik ayağından danışırıq. Heç də yoxdur, valla. Yox, dəyəm mikrofon. Hə, elə bilirəm, suallara baxırsın. Mənim adımı çəkəndə xışıltı olmaz. Doğrudan, hə. Demək, keçən dəfə deyir ki... Çox şey bilir, ha. Bir müğənni, hə, bilir, görsən, təbii ki. Çox şey bilirsən. Mənə deyir ki, müğənni bizim qonağımızdır. Bir həftə qabaqdan hər axşam mənə zəng elir. Bax, mənə hansı suallar verəcəsən? Müğənni deyil. Hə, müğənni deyil. Keçən həftə oldu burada, bizdə oldu. Deyirəm ki, mən indi nə bilim, sizə hansı sual verəcəm. Verişə bir gün qalmış, çək edə bilərəm, Mətanət Əsədova. Sən deyir mənə bu başdan bütün sualların hamısını mənə deməlisən ki, sən mənə nəsə... Deyirəm, ay, Mətana, bir dən sözdən söz çıxır, mən onu hamısını səhər necə deyəm. Neçə dənə sual olmalıdır, dörd dənə yazmış, hə, bax, bu suallar mənə deyirəm, hə, yaxşı gəl, indi götürmüşəm belə, nə qədər qonaqlarımız var, indi özümə belə qeydləri bax, sən bu suallar hamısını mənə verəcəksən. Ay, Allah, deyirəm, ay, Mətana, yox, yox, ay, qurban.
Deyirəm, məsələn, sən narahat olma. Valla bizim verilişimizdə heç vaxt heç kim incəyib. Verilişdən şey, məncə, daha ekspromt alınsa, söz kəlimənin üzərinə gəlsə, daha maraqlı olar. Görsünüz, bax, əsr mənim adamımdır. Yəni, elə maraq, yoxsa əzbərlənmiş... İndi müəyyən məsələlər var. Ayan xanım, bizim verilişimizdə belədir də, gəlirik tək oxumaq olmur. İnsanları maraqlandıran sualları biz ünvanlayırıq insanlara. Elə bil ki, bir növ görüşdür. Etiraflardır, ondan səmimi söhbətlərdir, boğazdan yuxarı başlayaq danışaq, bir-birimizi yalandan tərifləyək, ay nə bilim, filan şey belə oldu. Hərdən, keçən dəfə biri elə böyük yalan danışdı, mən yenə də nəzakət xatirinə dedim, eyb yoxdur, qoy danışsın. Amma sonra reklam arasında mən dedim ki, çox xahiş edirəm də, yalan danışmayın. Bax, bilən insanlar var ki, siz çox böyük yalanlar danışırsınız burada, o ayıbdır, elə bil ki, ona da mən də şərik oluram da. Ara, oturaq belə maraqlı danışaq, insanlar da maraqlı olsun. Ayan xanım, siz kimlə yaşayırsınız Türkiyədə? Ailəmlə. Ailə dedikdə? Ailə dedikdə, insanın ailəsi onun hər zaman anası, atası, valideynləri olur. Əsas ailənin kökü, kötüyü bununla başlayır. Sağlam ailə belə olur. Anam, qardaşım, qızım, mən və xalam. Xalanızı aparmışsınız? Aparmışam. Onu niyə aparmışsınız? Çünki, yenə deyirəm, nə qədər də desək ki, qərib ölkə deyil, bizim üçün qəribdir. Çünki adaptasiya olmaq məsələsi var. Ona qədər o bizim yanımızda olsa. Həm də ki, o da getmək istəmirdir. Mən İstanbulda yaşıram, mən getmirəm. Çox gözəl. Bilirsiniz, niyə görə soruşuram? Nətifəsizdən uzaq, xalanızdan uzaq. Sizin kimi bir neçə nəfər deyil belə. Hə, darıxıram, nə bilim mən nə, amma sonra məlum olur ki, xala, bibi, bibi qızı, əmi qızı evdə qulluqçu kimi işlədirlər. Allah uzaq eləsin. Yəni, hələ şeylər olur. Bilirsiniz necədir? Deyir, xeyr, niyə özgə verim ki, özüm üçün? Xeyr, bizim ümumiyyətlə ailəmizdə, yəni mənim ailəmi tanıyan bilir ki, mənim evimdə çalışanlarla belə hər zaman mən otururam, eyni masada yeməyimi də yeyirəm, lazım gələndə görürəm, yorulub ona köməklik deyirəm, özümün də hətta xoşuma gəlir ki, evdə iş görürüm. Yəni, vaxtımı sərfəri keçirmək istəyirəmsə, iş görmək daha maraqlıdır. Sizin evinizdə çalışanlar sayı çoxdur? İki nəfər. Onlarla da otursuz çörək, yersiz, yemək yersiz. Niyə ki? Onlar da elə mənim ailəmin bir parçasıdır. Əlbət, təbii ki, təbii ki. Amma çoxları belə eləmir. Siz belə düşünürsünüz ki, onlar mənə deyirlər ki, aradakı, sən çox deyir, bizə baxma, sən çox sadə olma. Deyirəm, mənim sizdən nə fərqim var? İki əlim var, iki ayağım var. Mən də insanam da. Nə fərqi var ki, hər kəsin... Eviniz yaxın ki, böyüdür orada. İstanbuldakı evimiz, bəli, yeni evə köçdük, ora böyüdür deyə, həm də ki, anam, yəni ki, Selena var. Əgər iki adam qulluqçu, iki qulluqçunuz varsa, demək ki, iş çoxdur ona görə. Birsiz, həm də ki, mənim qızım var, övladım var. Anam ya onunla məşğul olmalıdır, ya evlə məşğul olmalıdır. Bu qulluqçularınızın sığortası var evdə işlətdiyiniz? Onlar Türkiyə vətəndaşıdır, ona görə də onların sığortaya ehtiyacı yoxdur. Çünki onlar mənim, həm də şirkətimin çalışanlarıdır. Yox, yox, bunu burada demişsiniz, sonra tutarlar səni. Yox, Göykalıdır, o evdə işləmək üçün ona artıq eleman olaraq işləyirlər. Başa çıxıldı, sığortasız olmaz, sığortaları var onlar. O şirkət üzərinə sordurub. Aysa, sən bu şirkətə pul köçürməlisən ki, mən sən onu soruşuram. SGK-sını da ödəyirəm, bakurunu da ödəyirəm, vergisini də ödəyirəm, ondan heç narahat olmuyor. Bilirsiniz, mən özüm Türkiyədə olanda, sizdə ikidi, məndə dördə olubdur, belə pis çıxmasın. Ona görə mən bu şeyləri... Bilirsiniz, məndə... Oranın qanunları tamam başqadır. Təbii ki... Bugünkü gündə Türkiyədə TC vatəndaşları əgər evlərdə işləyirsə, onun nəyə görə onu SGK olunmalıdır ki? Yoxsa heç bir... Onun borcu yoxdur, onun işi odur. Məsələn, ev təmizliyinə gedir, gedir. Başa düşürəmi? Amma ona iş verən insan, iş verən insan, o artıq onun sığortasını, pensiya fondunun pulunu o müqavilədə göstərir. Onlar hamısı ödənməlidir. Əgər şirkət üzərinə deyilsin. Siz şirkətə ödəyirsiniz də onu? Yox, şirkət özümündür. Niyə şirkət ödədim? Sizin özünüzü şirkətə. Mən şirkətim var. Aydındır. Şirkətə niyə ödədim ki? Görsünüz, bax, belə şeylər var. Gördün, motivasiya olmadı dava üçün. Bu sənə lazım idi, qardaş? Yox, motivasiya elə var. Motivasiya elə var. Yalnız soruşuram. Sizlər arası yatırım danışmanın. Burada gəlib müğənni kimi çalışırsa, orada gəlib başqa işinə məşğulsan, elə deyil? Başqa işinə məşğulsan? Yəni, deyəndir, əlim mənə sual verir ki, mən daha bunu belə deyək də yönləndirim. Yəni, deyir ki, bax, siz böyük ev, iki qulluqçu və digər xərclər, ayam bütün bunları haradan alır? Yetərincə mənə oradakı biznesin bəs eləyir Elgiz. Nə? Ay, sağ ol. Oradakı uluslararası yatırım... Yəni, oxumağa müğənniyə aid dördə o. Heç bir aidiyyatı yoxdur. Orada yatırım şirkəti var. Uluslararası yatırım danışmanlığı şirkəti açmışam. Və yetərincə də mənim orada işim artıq bir ildir ki, qurmuşam. Və sənin sevdiyin o müğənniliyi haradan nümayiş etdirirsən? Mən müğənniliyimi atmamışam ki. Ha, orada deyirəm, etdirirsən? Yox, orada davam etmirəm. Gəlirəm burada lazım olanda vətənimə gəlirəm. Vətənimə gələndə də necə bugünkü gündə efirətə... Orada sənin müğənniliyini
səni kimi tanımırlar yəni. Yox, yox, heç kəs, heç kəs. Orada hər kəs necə məndə elə sadə işimi görür. İş qadını kimi tanınırsan. Görüb yaşayıram. Aydındır, aydındır. Bu da maraqlıdır, ayan. Çox yaxşı, mən səni təbrik edirəm, iş qura bilmişsən. Hər adam bunu bacarmır, amma ehtiyatda o... Bir il çalışsaq da bacardıq, qardaşımla bərabər elədim. Laf yaxşı, çox sevindim, uğurlar. Ayandan gözəl bir, yenə də bir ifa gəlir, Ayan. Bir daha yenə sabahınız xeyir olsun deyirik bizim verilişimizi yeni qoşan tamaşaçılara. Sonra təbii ki, deyəcəklərim. Çox yaddan çıxmış bir mahnı var, bu Karadəniz mahnısıdır. Yəni o şivə ilə oxumuşam. Çox gözəl. Təzə mahnıdır, məni gəl dinləyicilərin artıq bir az qısa müddətdir xoşuna gəlib. Çox gözəl. Sosial mediyada paylaşmışam. Buyur, buyur. Anlaştım rüzgar.
gitmesin ayrılık diye. Çok güzel. Və İntiqam müəllim, sənət adamlarının əlavə, deyək ki, bizneslə məşğul olmasına siz necə baxırsınız? Ümumiyyətlə, yaxşı olar ki, hərə öz işinin dalınca geçsin. Hı-hı. Mən belə düşünürəm. Və inanın ki, belə deyək də, misal üçün, sənət adamı var ki, deyək ki, bizneslə məşğul olur. Hı-hı. Sənət... Qalır bir tərəfdə düşünürsün. Sənət qalır bir tərəfdə, hələ bir yanda. Hı-hı. Sənət... Gözəlliyi təbliğ eləyir. Biznes mümkün deyil ki, qarşındakını aldatmayasan və normal, belə deyək, biznes qurasan. Yox, yəni biznes var, biznes var da. Mən düşünürəm ki, bu Azərbaycanda ondan irəli gəlir ki, mütləq və mütləq hamı ali təhsil almalıdır deyə düşünürük biz valideynlər. Mən qızımı ali təhsili olmayan... Oğlana ərə verməyəcəm, mən evimə ali təhsili olmayan gəlin gətirməyəcəm deyə bayağı cahilcəsində düşüncələrin nəticəsi olur ki, mən aktorluğu bitirdim və sonra gelib taksi sürücüsü işləyirəm. bizim qrupda 20-30-a, 20-dən biraz artıq, 22 nəfər adam var idi, yəni aktorluğu bitirmişdi. Və onlardan 2-3 nəfər sənətlə məşğuldu. Siz təsəvvür edirsiniz? Qalan hamısı başqa sənətlərə getdilər. Onun içərisində yazıcısı da var, onun içərisində biznesmeni də var, onun içərisində alverçisi də var. Yəni, biznesmen alverçinin biraz sivil formasıdır. Bəli. Mən üzr istəyirəm, ayaq alın. Yəni, sizlə o şeylərin işi yoxdur. Biz alverçi görmək. Təbii, təbii, təbii. Yəni, ona görə də... Qıza ticarət yəni, hə? Hə. Onda sizin sözünüzdən belə çıxır ki, incisən sahəsində olub, biznesdən məşğul olan adama bu yaraşmaz, çünki o incisənət sahəsini bitirib, o aldada bilməz. Amma tutaq ki, mən iqtisadçıyam, mən gedirəm, biznesdən məşğul oluram, amma mən olar cəmaat aldatma. Üzr istəyirəm, belə bir şey deyək. Bax, bugün tamaşaçı gəlib, məni hər hansı bir, deyək ki, obrazda görüb səhnədə, məsələn, yadda qalan, misal üçün, deyək ki, deyək ki, aydın mı deyək, hamlet mi deyək, hər hansı bir obrazdır. Və sabah gəlir, bazara girir, baxır ki, alma satıram. 95-ci ildə biz, mən onda İrəvan teatrında işləyirdim, bəli, aktor kimi, biz Təbrizə qastrola getmişdik. Deməli, Təbrizdə yox, Ərdəbildə biz getdik. Orada öz fəaliyyət teatr kollektivləri var idi. Teatrda işləmək istəyənlər, aktorluq eləmək istəyən gənclər var idi. Və orada məşqdən çıxırdılar, hara gedirsiniz, gedirik indi. İşə, o biri işimizə. Getdik, məsələn, biri dükanda... Qadın geyimləri satırdı. Qadın geyimləri satırdı, bəli, buyurun. Yəni, buna baxan tamaşaçı və, bilirsiniz, aktor, müğənnis o səviyyəni saxlamalıdır. O ucalığı saxlamalıdır. Deyək ki, mən onun musiqisinə baxmaq üçün, dinləmək üçün, onun ağzından çıxan ifadələri dinləmək üçün mən tamaşaçı pul verirəm. İndi məlum, mən tamamilə sizdən razıyam. Bəlkə mən bu günləri burada müğənniyəm, sabah gedərəm orada yenə deyirəm. Heç bir iş sahibi, pulumu batırdım, məsələn, deyək, uğurlu alınmadı mənim biznesim. Mən nəsə bir evlərə təmizliyə getsəm və yaxud kiminsə uşağına baxsam, bu ayıb bir şeydir. Yox, ayıb deyil, yox, qətiyyən ayıb deyil. Nəyə ayıbdır? Ayıb deyil, sadəcə olaraq bu işi buraxıb o işinə məşğul olmaq ayıb deyil. Yəni, düşünürüm biraz yox, çox. Ümumiyyətlə, bir yaqla Ərdəbil sözü işlət. Mən belə götürəndə, onlar heç vaxtı sənəti olmayanı qız vermirlər. Yəni, musiqiçi, onlar zurnaçı deyirlər. Yəni, onlara qız vermək, yəni müğənnilərə onlar, ümumiyyətlə, orada müğənniyi sənəti yoxdur. Bir cümlədə işlənir, zurnaçı ilə halvaçı da var, ha? Bəli, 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 düzdür isə, o biz getdi, o bizim sözdür. Valla, mən sizə bilirsiniz, 3-4 zurnaçı tanıram mən, elə gözəldir ailə başçısıdır ki. Yox, onu bilmirəm, heç elə bir... Amma, Ergiz, çox qəribədir ki, mən musiqiyə özüm, əgər özüm... Öz baxışlarına baxanda da, yəni məndən qabaq o insanlar adını çəkmirəm, onlar dünyalarını dəyişiblər. Onlar yəni pul qazanmaq üçün gəlməyiblər bu sənətə. Onlar gəlməyiblər ki, bu sənətə ki, bunlar böyük pullar, evlə, villalar, maşınlar, xeyr. Onlar gəliblər ki, musiqi sevdiklərinə, bu sənətə, bu peşiyə çox bağlı olduqlarına görə onlar öz adlarını böyük hərflərlə yazıb gediblər bu dünyadan. Amma bizə miras qoyublar, bu yol...
gözəl musiqi, göz mapları öyrənir. Çox əfsus ki, bugün bizim sənətdə olan insanlar buna biznes kimi baxırlar, oxumağa da hətta. Ya siz də bu qəndin gedib başqa işlə məşğul olmasına qarşısınız. Olmaz, Elgiz. Olmaz. Qurban sənə. Bilsən, 5 dənə qarpız 54 tuta bilərsən, mümkün deyil o. Sən bir dənə sahəyə qulluq eləyə bilərsən. Özünə ki, çox maraqlıdır ki, nə qədər o gün... Mən razılaşmıram. Aha, buyurun. Əlbət ki, razılaşmayacaq. Sən axı özün hələ mən deyənməzsə və qulluq eləyəsən. Orada biznes burada müğənni alınmır. Üzür istəyirəm, ayaq alınmır. Yox, o kimi sən narahat eləyir. Yox, mən demək istəyirəm, sənin sevdiyin peşə deyil. Sənin sevdiyin peşə biznesmendir. Sən onu sevirsən sən. Özü maşallah qəşən görsənsin, biznesmen kimi. Amma müğənni kimi, sən ikinci dərəcəli baxırsan müğənniliyə. Bilirsiniz, Əli müəllim, gəlin belə bir şey danışalım. Əgər bu müğənnilik... Tək sənə aid deyir, mən başqalara deyir. Fərq yoxdur, mən hamıya aid edirəm. Bugünkü gündə, məsələn, müğənni sosial mediyadır, Instagramdır, Facebookdur, kanallar çoxalıb, magazin verişlər çıxalıb, çıxıbdır, artıq afşırıvıç olunur bu söhbət. Valla, özüm zəng eləmişəm, təzə mahnı var, çəkmək istəyirəm ki, təzə magazin. Yox, olmayıb da itirazım. Bəs nədə? Çünki siz peşəkarcasına yanaşırsınız məsələyə. Mən xoşlamıram ki, mənim köməkçim kiməsə zəng eləsin ki, bilirsiniz, bizim bir dənə tədbir var, gəlin çəkin də, o nə deməkdir? Bu mənim tədbirimdir. Mənim ilk gündən ən ağılladığım o oldu ki, mən jurnalistlərlə dost oldum. Sənətə gələn gündən. Azərbaycanda sayılan, seçilən jurnalistlərlə, magazin aparıcılarla səmimi münasibət qurdum, dostlaşdım. Ki, sabah hansısa bir işim onda, zəng eləyim rahatçılıqla deyim, mənim məclisim var, gəlin. Onlar da mənə desin ki, ayən, gəl bir mahnı oxu, mənim bacımın toyudur. Bu dostluğu necə, bu meyyarlar necə idi, necə qurdunuz o dostluğu? Yavaş-yavaş, birinci təqdimatıma mərasimim idi. Oturduq Elçin İmanovla, dedim ki, hansı jurnalistləri çağıraq, kimləri eləyə təqdim etmə mərasim bəlli bir kütlə tanıyırdım. Məsələn, elə sənətçiləri çağırdım, Faiq Ağayevi çağırdım, İlqar Muradovı. Məsələn, çox tanımış, Tünzəli Ağayevanı, Aylim Qasımovı. Dedim ki, mən istəyirəm ki, mənim yanımda olub, mənə dəstək olasınız. Mən tək qalmaq istəmirəm. O insanlar da gəldilər, dəstək oldular. Bəli. Təmənnasız gəldilər hamısı. Təmənnəyə görə təmənnə olmalı. Yaxşı, o necə ola bilər ki, sizin heç kimi tanımadığı bir ayam, Yox, tanımadı bir deyildi. Yox, mən təqdim etmə eləyəndə, təqdim etmə mərasimi eləyəndə artıq tanıyırdı məni hər kəs. Sadəcə olaraq, birinci dəfə idi ki, prezentasiya eləyirdik. Mən müğənnilərlə ünsiyyətdə idim. Ya məclislərdə görürdüm, salamlaşırdım, böyük olaraq gedirdim, deyirdim, necəsiz? Yəni, olur, təbii ki, elə bir şey olmur. Nə olsun indi? Bugünkü gündə elə müğənnilər var ki, o vaxtı çox tanınmış olub. Bugünkü gündə efirlərə az çıxır, o deməkdir ki, o yaddan çıxıb, yaddan çıxmayıb. Elə mahnısı adamın yadına düşür ki, həmin müğənninin ki, onun ruhunu oxşayır. Amma bu işdən sənə pul gəlmirsə, ha, özünü çabalayırsan ki, nəsə qazanasan, görürsən qazanmırsa, başqa yerə yönəlirsən ki, bir başqa sahədə bir iş qurum görmə alınır. Məlimin sözündə həqiqət var. Mən indi gəncləri demirəm. Gənc, mən aktorları nəzərdə tuturam. Onsuz da Fazil Salahovdan tutmuş hamısı o tələbə olan vaxtları, gənc olan vaxtları ikinci peşədə işləyiblər. Biri sement qarışdıran olub. Bu problem. Amma gəl indi gözümüzün qabağında canlandıraq ki, Nuraddin Mehdixanlı, məsələn, bizim o dəyərli aktorumuz, səhnəyə çıxır, səhnədən sonra gedir bazarda, hansısa bir bilmirəm, siz deyən kimi, çox üzr istəyəm, almasa. Siz qəbul edə bilərsiniz. Mən görsəm onu. Mən eləyərəm. O etməz. Mən eləyərəm. Mən ölərəm. Eləyərəm mən. O deyək ölərəm mən. O etməz, özü etməz. Malı mala qatmaq. Yox, bilirsiniz necə, siz deyirsiniz belə, amma mən yenə deyir sizə ki, malı mala qatmaq, söhbət ondan getmir. Əgər bugünkü gündə, yenə deyirəm, burada müğənni pul qazana bilmirsə, demirəm ki, gəlsin, getsin Azərbaycanda, Bakıda hansısa bazarda nəsə satsın. Tanınmamaq istəmirsə, istəmirsə onu kimsə görsün, ölkəsini dəyirsin, məsələn, yaşam yerini dəyirsin. Yenə biz dediyimizi deyirsiniz. Yaşam yerini dəyirsin, getsin, utanırsa. Getsin başqa yerdə kartoşkası, kartof satsın. Kartof satmasın. Biz nə istəmək? Məsələn, bir şey eləsin də, elə hər şey kartof satmaqla başlamır. Ay əzizim, mənə qulaq asıqlar, mən səndən çox böyüyəm. Mən sənə bir daha sual edim, elə olan halda, onda sən bu oxumağı nə inirdin? Əgər sən bunu öhdəsindən gələ bilmirsənsə və peşəmi dəyişib, kedim misal üçün... Mən peşəmi dəyişməm. Səndən getməyir. O fikirli insanlardan gedir. Yəni ki, bir sən harada özünü rahat hiss eləyirsən? Musiqidə ya o tutduğu ikinci peşədə? Təbii ki, musiqidə. Ay, sağ ol. Təbii ki, musiqidə. Bəs ondan sonra əgər elədirsə, o da necə ola bilə sən sevdiyin peşəni atırsan qıraqa, sevmədiyin bir sahəm pulun xatirinə qurban verirsən. Mən heç nəyə qurban verməmişəm. Sənətdən qazandığımı özümə ayrıca biznes qurdum. Ancaq gəlib Bakıda oxuysan da, yəni, Bakıda müğənniliyirsən. Mələ
Yəni orada səni bilir müğənni kimi qəbul eləmirlər. Mən belə başa düşdüm. Müğənni kimi qəbul eləmirlərdən deyim, mən nə vaxt çıxdım ki, kimdir qəbul eləsin? Heç bildirmirsən ki, sən müğənnisən. Heç kimə də bildirmirəm. Nəyə görə bildirmirəm? Sən burada vətənində bu sözü səmimi boynu bağlısın. Bu mənim xoşuma gəlir. Adam var ki, deyir ki, yalandan ki, mən getdim orada konsert verdim. Sən onu eləmədin mən. Xeyr, xeyr. Mən xoşuma gəldi, Elgiz. Bu Novruz bayramında otelin hamı tanımış oteldir. Bir gözəl konsert keçdi. Sırf mən idim orada, Azərbaycanlı müğənni olaraq. Bir dənə də Türkiyənin bir müğənnisi vardı, hansı ki, Azəri kökənli, yəni o Karslılar, Iğdırlılar olur. Onların bir tanımış müğənnisi var idi. Mən oradan qanararımı aldım, düzdür. İran Azərbaycanlıları idi konsertdə, yəni çox... Kütlə onlar idi. Zeynəb Xanlarovanın orada ansamblindən bəzi musiqiçilər var idi. Toplaşdıq, iki gün məşq elədik. Konsertdə də canlı ifalarımı elədim. Qanararımı da aldım, çıxdım, gəldim evimə. Valla, Türkiyədə birinci dəfə idi ki, mən səhniyə orada çıxdım. Çünki onlar məni tanıyır. Türklərə mən maraqlı deyiləm. Amma mən sizi inandırım ki, siz öz sənətinizlə orada daha çox uğur qazana bilərsiniz. Həm maddi, həm də... Mən onu bilirəm, amma sadəcə olaraq bilirsiniz. Azərbaycanca oxusa əgər mahnıları. Bu janrda qazanmayacaq. Mənlə razılaşarsınız. Neçə illərdir orada can qoyan Azəri qızı Günəlimiz var da. Hələ onu qəbullana bilmirlər. Necə? Qəbul eləyə bilmirlər onu. Çünki sənəti var, səsi var. Gözəlliyi var, deyirlər ki, yox, lazım deyil. Çünki özümüzdə çoxdur bundan. Bax, ən maraqlı məqama gəldik, çatdıq. Biz bu haqda danışacaq, hörmətli tamaşaçılar, argumentləri eşidəcəyik. Bu çox böyük mövzudur. Amma bu arada, Aya, zəhmət olsa gəl mətbəxə. Çox xahiş edirəm. Bu türk mətbəxi bizim mətbəx... Ay, nə qədər zəngindir türk mətbəxi. Bizim mətbəx hər şeydən zəngindir. Bizim mətbəx də zəngindir, düzdür. Amma mən çox xoşlayıram, türk mətbəxini çox xoşlayıram. Xüsusilə dəniz məhsullarını çox xoşlayıram. Buranı, plov. Yemək pişirə bilirsən? Hər şey. Nə pişirirsən, məsələn, ən dadlı? Ürəyiniz nə istəsən? Aşından tutmuş dolmasına, dolmasına kimi. Özün, belə hamısın. Özün, özün. Bəs o iki qulluqçu nə işləm məşğuldur, soruşma qayb olmasın? Öldürmüşsünüz, yazıq. İki qadın həftədə bir dəfə, ya iki dəfə gələr. Hər gün gəlmir olar. Siz narahat olmayın. Yaxşı. Mən bildiyim qədər sən Gəncədə doğulmuşsan. Bəli. Gəncə doğası pişirə bilirsən. Bəli. Bir gün çağırsa xanımlar üçün pişirə bilərsən, burada bilməyənlər var. Hər şey, təbii, bəli. Allah, Aşdır, bu aşdır, qurban olum sənə. Yabır oldu mu? Bu aşdır, bu sıyıqdır. Yoxsa sıyıq ne deyir, süzdür? Ben indi mən cəmatı bunu nümayiş etdim, Məliyəm, sən bunu... Əladır, əladır, əcəmatı. Niyə əladır ki? Yaxşı. Yaxşı. Neyini edirsən? Əslində, yaludilər düyünü hər zaman belə pişirirlər, dəmləmirlər. Necə eləyəcəksən bunu? Ha, bir lay töktüm, gördün. İkinci lay getdim. Demək, düyü, yax, soğan zat yoxdur, ləyə burada? Yox, yox. Düyü, boranı, sarı kök. Ha? Düyünü əvvəl düzdü, bir lay. Aha. Üstünə boranını düzdü. Aha, düzdü. Boranı düzdü, baxdım dadından, çox belə şirin deyil. Aha. Bir damcı pisok qatdım. Qoy, qoy. Bak, indi bir layda ki, bir layda tökürsən. Axıra qədər bu gedəcək, davam edəcək. Hə, bak, belə. Taranay can düyü. Bu boranı qoyuruq da. Boranı plov, hə. Boranını pişirmisiniz? Yox, yox, yox. Onu dəmə qoyacaq. Şirəm ki, bakıları, baxıram, əsəbləşirəm, qurban olun. Yaxşı, əsəbləşmişsin. Niyə onu elə o şəkildə pişirirsən? Onu biraz az qayda bilməzdin. Qız maraqlı danışdı, başın qarışdı ona. Çünki biz sonunda qonaqları... Qızın başın danışdı, elə gəşən danışırdı. Bizsiz, mən razı deyiləm, dedik hərvizdən, deyil, süs ki... Yasın, yerə döndək. Yaxşı, yaxşı, bax, İnsan yaşamalıdır. Çox gözəl bir şey eləmişsən. Şəxsən mənim imkanım olsa, mən bir də restoran açam. Cəmatçı, yemək pişirəm. O bu yeməklər heç kim gəlməz olar. Sənətim sənət öz yerində. Yox, mən adam tutaramda, deyən də sənə. Hə, o başqa məsələ. Bütün rəqədən çindirəcək zamanı, nə verdiyi yiyecək. Çox gözəl bir şey. Açmaq istəyirik, görək restoranı. Orada, Azərbaycan restoranı. Bəli. Laf yaxşı, Gülara xanımın. Tək Azərbaycan restoranı deyəmə, Qafqaz mətbəxi. Çox gözəl. Gözəl bir mahnı gəlir. Bizim digər qonaqlarımız olacaq, hörmətli tamaşaçılar. Mövzumuz çox dərindir. Nə qədər insan getdi Türkiyəyə. Çox təəssüflər olsun ki, qaydanlar hamı... Keşkom gəzə bilirəm. Maşını saxlayıram. Nə qədər istəyirəm, ayaqla gəzirəm. Gedirəm lazım olunda, çarşı pazardan da alış-veriş eləyirəm. Elə heç belə vecimə də deyil dünya aləm. Yaxşı eləyirsən. Çox gözəl. Sən orada tanımlısın. Biz gələk burada da o məsələ ilə bağlı agitasiya aparaq ki, biz rahat gəzmək üçün niyə Türkiyə ora-bura getməli? Biz öz ölkəmizdə gəzmək istəyirik. Burada bücək ruh ayaqla gəzmək belə kasplı bir maşını yoxdur. İndi ebi yoxdur. Onlar deyirlərsə, biz varıq. Deməsələr, demək ki, biz yoxuq. Adı daim şayiələrdə, qalmaqallarda hallanan Ayan Baba Kiyeva.
Mənə lazım olmayan insanların fikri heç də maraqlı olmayıb, olmayacaq da. O, sərhəddən kənarda da tanındıqlarını iddia edən hansı məşhurların yalanını ifşa etdi? Başı sənətinə deyil, şəxsi biznesinə qarışan sənətçiyə İntiqam Sultandan sərt reaksiya. Əgər sən o qəlbə sığa bilmirsənsə, zəhmət çək, git başqa işinə məşğul. İlk dəfə yaşını gizlədən kişi sənətçi. Bunu da görəcəksiniz. İki dəqiqədən bir nəyə soruşursunuz, mənim yaşım neçədir, mənim yaşım neçədir. Nə dəxli var ki, yaşım neçədir? Rəvan Qarayevin keçmiş həyat yoldaşı haqqında bilmədikləriniz qonağımızın dilindən. Elşad Qarayevin yalanı üzə çıxdı. Bunlar hamısı səhər-səhərdə. Gözəl bir mahnı gəlir və digər qonaqlarımız olacaq. Ən əsası, niyə orada bizim müğənnilər qabağa gedə bilmir? Kimdir onlara mani olan? Bunun əsası nədən ibarətdir? Ola bilər ki, bəlkə də yazılmamış və yaxud da yazılmış qanunlar var. Biz elə danışırsan, elə bil, heç nədən xəbərin yoxdur. Xəbərim var, mən istəyəm, onları sən, bunları yaşayan bir adam kimi, sən bu vaxtda bizə danışsan. Mən keçən yeri gəlmişkin, keçən bu vaxt, bir həftə bundan sonra Türkiyədə indiyə qədər cəmi 31 nəfərin aldığı bir mükafat almışam. Siz teatr sahəsində geçmişsiniz, müəllərdən danışırıq. Nə fərqi var, incə sənət sahəsində. Gözəl bir mahnı, onu qeyd edəyərik. Gözəl bir mahnı gəlir, ayağından ritmik, hərəkətli bir mahnı olsun. Sabahınız xeyr olsun deyirik, hörmətli tamaşaçılar, bizə qoşulan yeni tamaşaçılarımız. Maraqlı açıqlamalarımız olacaq. Bir müğənni, ay, oy, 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 kim gələcək, kim gələcək birazdan sonra? Nə gözəl qonaqlarımız var, hələlik Ayan səhnədə. Ayan, buyur.
Bravo. Eyləşin, bravo. Elçin Numanova da sağ olun, bildirimdə onun mahnısı da, onun bəzləri. O da hiss elədik. Yaxşıdır, bəyəndi, çox gözəl. Ona görə dəbərdik yerim. Ha, valla. Amma eşmişdim mən bu mahnı, efirlərini eşmişdim, yaxşı, maraqlı mahnıdır. Və bizim digər qonağımız var. Qoy, mən orada eyləşim. Məndən xahiş edib ki, efirdən deyil, baxıram, mən deyil, burada otururum. Azərbaycan Respublikası Deməklər Artisti Gülbahar Şükürlü gəlir mənim əziz dostum. Salam. Salam, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Çox sağ olun. Gülbahar xanım, siz necəsiniz? Bir yaxınlarda eşitdim, nəsə bir balaca xoş hiss eləmişsiniz özünüzü. Yaman qorxuzmusuz bizi. Bir balaca soyuq olmuşdur, Allaha şükür. İndi şükürlər olsun, yaxşısınız mı? Yaxşıyam, Allaha şükür. Allaha şükür, yaxşı. Bu cür gözəl insanların ayağında çox yaxşı. Əlbəttə, çox xoş oldu. Ayağı da çox istəyirəm. Qarşılıqlı da çox istəyirəm. Yəni ki, oxumağını doğrudan həmişə biz evdə hamımız çox istəyirik, yoldaşım da. Onun özünə məxsus belə səsinin tembiri var. Çox xoşum gəlir. Sizin kimi dəyərli sənətkarlardan bunu eşitmək doğrudan da mənim üçün böyük fəxirdir. Ümumiyyətlə, mən bir söz deyim. Cavanların bu dəqiqə çoxsu yaxşı oxuyur. Çoxsu yaxşı oxuyur. Məsələn, kimi hesab edirsiniz oxuyanlardan gənc? Hansı ki, Əli müəllim olaraq qəbul eləmir? Əli müəllim, mən inanmıram ki, sənəti olan adamı qəbul eləməsin. Mümkündür. İndi onun cimində, onun başqa hərəkətində deyə bilmərəm. Ancaq Əli müəllim çox vaxtı düz danışıb. Çox vaxtı, arada vaxtı. Sənətində... Çox az vaxtı yox. Sənətini düz demişsiniz, arada görmüşəm ki. Amma Gülbahar, bir dənə sənə söz deyim. Mənim əzizim, qulaq as mənə, diqqətlə. Mən demirəm, yaxşı oxusun. Mən deyirəm, düz oxusun mahnını. Düz oxumaq. Hə, düz də oxusun, amma ki, bilirsiniz necədir, Əli müəllim. Əgər sən mahnını kantasını belə-belə gedirsənsə, küçək, paluqı düzdaxı, sən belə yeysən. Petra Montike, Çıxaveli, fırratlı, gəlib çıxırsan ora. Axır gəlib çıxır da, axır gəlir çıxır. Gələ bilir, bıraq, qalır yarım üçün yolda, kanta qalır qıraqda. O da özünün yolu var da, indi biraz bəzəy verir mahnıya. Mən ona da pis baxmıram. Sən necə zamanda ifaələndə 101-i olduğu çalırsan, niyə? Mən bildim siz hansı rəqsi edirsiniz. Bax, ondan gedir sövbə. 101-i? 101-i, bəli. Yox, xalabacı rəqsi. Xalabacı rəqsi. Oradan, onda o rəqsi biz diqqətə çatdıraq, sonra Sizin də qarmozunun üstündə qızıllar var, belə-belə. Hə, var bəzilə, evdə də vaxt yoxdur. O nə adətdir ki, o qarmozunun üstündə? Biz necədir? Məsəl üçün, orada verib mənə vüqar, burada ədalətdir, şükür o. Nə bilim, müğənni dostlarımdır da hədiyə veriblər. Qızılları. Ayağın diqqətlə qulaq asır, desə ayağın fikrindən keçir. Yox, elə baxıram. Qızıl vermək sizə. Zarafı delədim. Doğrudan ayağın almış edir qız kimi tanırın, rahat olmayın. Son fikircim hara taxırsınız, nə qızıl verir? Gətirində qarmonu. Yerinə axtaraq, əli məlim gətirir. Əli qarmonu zəhmət olmasa ayaq istəsiniz. O, Əli müəllim gətirir. Əli müəllim qızıl adı eşidir be. Gəyək geçsin, baxsın, göy nə var nə iç. Mənə bax, gətirir qızıllara baxalım, qoy bura. O, Sabirabadıdır. Hə, rəqsin adı Sabirabadıdır. O dediyi Sabirabadı idi. Ay Allah, gör baxsın. 1, 2, 3, 4, 5... Düşüb toylarda düşüb, hə? Hə, düşüb. Bunu demək, hər birini bir adam verir sizə. Hə. Nə gözəl. Belə özünün belə balacın var idi. Üstü yazıb, Gülbahar, ən xoş arzularla Bahadurdan. Bahadur kimdir? Nə bilim, indi bir pərəsişkar. Hə, yaxşı. Gülbahar, sənət elitası, Vüqardan. Dostum Vüqardan. Meyxana Vüqardan. Gülbahar, canımız ədalət şükürlüdən. Şükür, hə, şükür. Bu kimdir? Yaxşı da. Aniyədən Gülbaharımıza. Hə, tələbəm də Aniyə nəzərli. Bunları indi sonra oxuyaram. Bunlar da maraqlıdır. Hə, çox maraq. Neçəsi var, Firuze İbadova var. Neçəsi var, Qozda. Ad göz haçamda mən də birini hədiyə edərəm. İnşallah, can. Buyurun, Gülbaharı mən haçan sevdim. Ürəyim getdi onun üçün. Demək, bizim keçən mövsümdə, Elin Gözü verilişində, Bir qız çox kasıb bir ailənin uşağı, atası da xəstə, anası xəstə, inan, elə ağır vəziyyətdə idilər onlar. Gəldilər, qız deyir ki, iki uşaqdılar, qız deyir ki, bəs mənim ömür boyu istəmişəm, qarmunum olsun, qarmun çalmağı mən çox istəyirəm. Bildiyim qədər, deyəsən, onun da nəsə bir problemi var idi də, uşağın özünün də. Bəs belə danışdı. Mən də qarmunum yox, mən tanıdığım adam yox, mən ona harada, ürəyim istəyir ona nəsə hədiyə eləyim. Amma səhər bir də görürəm Gülbahar,
bir qəşəng qarmon. Ondan sonra, nə bilim, indi o bilərdim də göndərdi o uşaq üçün. O qədər sevindim. Allah sizi sevindirsin, Ay Gülbahar. Düz doğru, çevini qarmon idi inşallah. İstənilən halda, öyrənəcək. Yəni ki, öyrənəndən sonra mənə xəbər eləyər də, yəqin, demişəm. Dedim ona ki, ona, ona yəni ki, toy, yəni, bahalı bir qarmon yenə ədə verir. Allah ürəyinizə görə versin. Çox sağ olun, var olun, Gülbahar xanım. Və gözəl bir ifa gəlir, bayaq dediyiniz mahnı. Sonra biz söhbətimizi davam etdirəcəyik, hörmətli tamaşaçılar.